Ərəb xalqı təbiətən biraz kobudluğa, eqoistliyə meyillidir. Məsələn, baxsaq, bu qədər Peyğəmbər, bu qədər ayə, Qur'an nazil olub, yenə hələ cəhalət baş alıb gedir. Yəni, fisq-füzur onların arasında başqa millətlərə, xalqlara nisbət daha çoxluq təşkil edir. Deyir, bu qədər kobud bir xalq, bu qədər eqoist olan bir xalq, amma həmin gün çox mərhəmətli, çox insanlarla mülayim. Hətta inanın, yol boyu o xidmətləri insan görür, o verilən ehsanları. Yəni, Nəcəfdən Kərbəlaya qədər 90 kilometrlik süfrə açılır. Yəni, sağ-sol suyu orada, çayı orada, meyvəsi orada, xörəyi orada. Yəni, dünyanın heç bir yerində 90 kilometrlik süfrə olmayıb və təsəvvür olunmur.